Bu şiir Qaravoyunun ilatının Gölkən kəndinin qəhrəman oğlu Daşdəmirov Bəhmən Bəhlüloğlunun özü qazi, mayor həm ömrünün 30 ilini Qarabağ uğrunda mübarizədə keçirmiş, həm 1-ci Qarabağ müharibəsində, həm vətən müharibəsində, döyüşlərdə yaxından iştirak etmiş Bəhmənə həsr olunur. Şərəflim ömrünün 30 ilini cəbhə bölgəsində keçirdi Bəhmən. Sevib vətənini, sevib elini, döyüşdə hər zaman seçildi Bəhmən. Mükəmməl öyrəndi hərb sənətini, hər kəsə bildirdi qətiyyətini. Ön xəttə göstərib şücayətini, döyüşdə hər zaman seçildi Bəhmən. Ağdam Ağdərədən gəldi xəbəri, Fərrux Yüksəliyi ilk döyüş yeri, nə qədər olsa da ağır günləri, döyüşdə hər zaman seçildi Bəhmən. Ürəkdən bağlandı obaya elə, artıq qəhrəmandır, düşübdir dilə. Bir düşmən mərmisi dəysə də belə, döyüşdə hər zaman seçildi Bəhmən. Hərdən Gədəbəyə şınığa qalxdı, oradan Cantəpə Murğuza baxdı. Baş kəntə düşməni yandırıb, yaxdı, döyüşdə hər zaman seçildi Bəhmən. Tovuz döyüşünün atıb özünü, peşəkar zabit dək dedi sözünü, yağı düşmənlərin töküb gözünü, döyüşdə hər zaman seçildi Bəhmən. Döyüşdə hər zaman seçildi Bəhmən. Şahmurad Qaraqoyunlu.